أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين والصلاة والسلام على رسول الله الأمين وعلى أهل بيته الطيبين الطاهرين أما بعد قال الله تبارك وتعالى في محكم كتابه أعوذ بالله من الشيطان الرجيم الله لا إله إلا هو ليجمعنكم إلى يوم القيامة lə rəybə fi və men əsəku minəllahi hədəisə sədaqəllahu ləaliyyul əzim salam xoş gördüküzləri əziz və dəyərli izləyicilər oxuduğum ayə şərifədə mutalallah qiyamət barəsində qiyamətin olacağı barəsində insanlara vədə verir bu və Allahın vədəsidir haqq olaraq öz yerini tapacaqdır O da ki, Mütaal Allah bu ayədə insanlara qiyamətin olacağı barəsində söz verir, vədə verir. Və buyurur: "Allah ula ilahə illəh". Allah o varlıqdır ki, ondan başqa heç bir məbud yoxdur, heç bir ilah yoxdur. "Ləyecmə'annakum ilayya yawməl il qiyamə". Təkidlə buyurur ki, Mütaal Allah ki, Əlbəttə ki, biz sizə qiyamət günü bir yerə toplayacaq, cəmləyəcək, bir yerə cəm eləyəcək, bir yerə toplayacaq. O ələ bir gündür ki, Laray bəfi, o gündə heç bir şək, şübhə yoxdur. O gün Allahın vədlərindən biridir və mühakkəq o gün həqiqət olaraq Allahın vədəsi həyata keçəcək və bütün insanlar Allahın huzurunda hesab kitab olunmaq üçün Allahın öz oruna cəm olub toplaşacaqlar. Və Allah Teala müsalla Allah, çünki qiyamət barəsində vədə verir. İlk olaraq öz təvhidi barəsində, öz vəhdaniyyəti barəsində söz açır. Sonra qiyamətə cəmləyəcəyi barəsində söhbət açır. Sonra bir daha təkid elleyərək buyurur: "Bu elə bir gündür ki, heç bir şəhk, heç bir şübhə bunda yoxdur." Və 4-cü təkdə bundan ibarətliyi buyurur: "Və mən əsəqü minəllahi hadīthə." Kimdir ki, Allahdan daha doğru danışsın? Allahın verdiyi vədlər haqq vədlərdir. Mütaalalah Qurani-Kərimin bir çox ayələrində məad, qiyamət barəsində danışıb. Qiyamətin baş verəcəyi barəsində danışıb. Qiyamətin hətta baxsaq Qurani-Kərimdə qiyamətdən adı apararkən müxtəlif adlarla da ad aparır. Quranda qiyamətin 70 adı var. O 70 addan bəziləri müfrəd şəkildə buyurur: "Yawmul-Hasra" qiyamət günü, həsrət günü deyə insanların həsrət apardığı gündür. Təəssüf Doğurduzu günüdür ki, insanlar o gündə təəssüf hisləri keçiriləcəklər. Bəzi buyurur: "Yaumut-taqabun", o gün zərərlərin, ziyanların aşkar olunduğu gündür. İnsanlar bu dünyada zərərə, ziyanə uğradıqlarının, bu dünyada həyat təsürdüyü, həyat tərzində və Allahın verdiyi vədələrlə muamilədə elədikləri alverdə zərərə uğradıqlarının qiyamət günü bir daha şahid olacaqlar. Bəzi ayələrdə isə qiyamət günündən cümlə şəklində ad aparır buyurur. Yauma yefirru'l-mar'u min axi, qiyamət günü elə bir gündür ki, o gündə kişi öz qardaşından qaçacaq və ummihi və abiyi anasından, atasından qaçacaq və cümlə şəklində. Bu qədər tənəvvü ilə, bu qədər Qiyamətin cüzeyyatına bir çox ayələl-Qurani-Kərimdə, məad barəsində, qiyamət barəsində müxtəlif adlarla Mütaləllah qiyamət barəsində danışır və hər bir adın özünə məxsus əxlaqi və tərbiyəvi rolu var. Ona görə Mütaləllah müxtəlif adlardan qiyamət üçün istifadə edib. Hər şeyin əvvəli, hər şeyin başlanğıcı. Əgər biz bu dünyada səhvlərə, əgər bu dünyada nöqsanlara, əgər bu dünyada biz çox rahat günahlara boyun əgiririksə, günahlar qarşısında rahat təslim oluruqsa, əgər biz ibadət eləyərkən ibadətimizdə səhlənkarlığa yol veririksə, çox ciddi tutmuruqsa, hamısı qiyamətə və axirətə olan əqidə və inam və inancın zəifliyindən qaynaqlanır. Əgər insanın qiyamət gününə, axirət gününə orada olunan hesab kitabına, Allahın hesab kitabından heç bir şeyin qaçmamasına, hər bir kiçik, hər bir zərərinin Qiyamət günündə hesab kitabı olduğuna həqiqəi inansa, onda bu qədər rahat günahlar qarşısında təslim olmaz. Onda bu qədər ibadətlərə bu qədər susdu ibadətlərə bu qədər səhlənkar yanaşmaz. Quran-ı Kərim bir çox cəmiyyətdə baş verən bir çox cinayətləri, cəmiyyətdə baş verən bir sıra haqsızlıqları, haqsızlıqların səbəbinin Birbaşa qiyamətə və axirətə inamın zəifliyin ya inamın olmamasında görür. O yerdə ki, Mütəalə Allah buyurur: "Vaylulil mutaffin. O tərəzidə az satanlara, tərəzidə vuranlara, tərəzidə az satanlara vay olsun. Onlar ki, cəmaadı aldadılar, qocanı aldadılar, uşağı aldadılar, yaşçısını aldadılar, insanları aldadılar tərəzi, iqtisadi məsələlərdə, tərəzi məsələlərində, bazar məsələlərində insanları aldadılar, tərəzidə vururlar, tərəzidə az satırlar." Bu bir də nə cəmiyyətdə olan iqtisadi məsələdə olan, bazar iqtisadında olan problemlərinə mübarizənə Mutaallallah bunda görür ki, əlayəzunnu ulayka annahum mabusun. Onlar düşünmürlər ki, qiyamət günü onlar məbus olacaqlar. Qiyamət günü Allah qarşısında onlar hesab kitab verəcəklər. Mutaallallah bununla başa salmaq istəyir ki, yeganə səbəb ki, onların bu cür cemaatı aldatmasına, tərəzdə vurmalarına, cemaatı az satmalarında, yaşçının, uşağın aldatmasında yeganə amil ki, səbəbdir, o da budur onların qiyamət gününə Allahı mülahiqat eləməliyinə, qiyamət gününə etiqadları yoxdur. Əgər Allah'a qiyamətin olacağına, hesabın, hesab kitabının olacağına əqidə əsas edirlər, əqidə və inamları olsaydı, onlar cemaatla bu tərzdə rəftar eləməzdilər. Və başqa bir ayədə orda ki, buyurur İnsanlar yetimlərə nisbət, cəmiyyətdə olan yoxsullara nisbət, yetimlərə nisbət, cəmiyyətdə zəif insanlara qarşı laqeyd idilər. Onlara nəzər alanda onların da yeganə səbəbin yenə mütalalla qiyamətə, və axirətə inamlarının olmamasında görür. Ərəitəlləzi yukəzibu biddin ya Rasulullah. Gördün o adamı ki, qiyamət gününü təkzib eləyir, qiyamət gününü danır, axirəti danır. Elə bu adamdır ki, yetimi öz Acıqla öz qapısından qovur, öz yanından qovur. Yetimə, cəmiyyətdə olan zəif insanlara laqeyd yanaşılmağın səbəbi mütaalil Allah birbaşa insanın axirətə inamının olmaması və inamının zəif olmasında görür. Bəzi təfsirçilər bu ayənin nazil olma səbəbində belə qeyd ediliblər. Bu ayə deyirlər Əbu Sufyanın barəsində nazil olub. Əbu Sufyan ki, həftədə 2 dəfə dəvə kəsirdi. Dəvə nəhr eliyirdi və öz qohum əqrəbalarına paylayırdı. Bir gün ki dəvə kəsmişdi, yenə yəni öz qohum əqrəbasına paylayırdı. Yemək bişirirdilər. Bir nəfər yetmişə yaxınlaşır bunlara, o yeməkdən, o ətdən istəyir. Ondan istəyəndə Əbu Sufyan əsaslan vur uşağın kürəyindən qohluyur, acıqla qolubur qapısından. Onda ki deyirlər bu ayə nazil oldu ki, ya Rasulullah ara ayət elədi yukezibu biddin. Fəzalika ləzî yədul yətim yə rəsulullah. Gördün o adam ki, qiyaməti danır, axirəti danır. Elə budur ki, elə o insandır ki, yetimi acıqla kənarından, ətrafından qovulur. Və yeganə səbəb ki, cəmiyyətdə zəif insanlara nisbət laqeyd yanaşmaqda mütəali Allah görür axirətə inamın olmamasındadır. Və qiyamət günü əhl-i cəhənnəmin, cəhənnəm əhlinin dilindən belə mutalallah buyurur. "Mə salaka kun fi sagar qiyamət günü soruşdular ki, sizin nə cəhənnəmə, cəhənnəmə düşməyinizin səbəbi nə idi? Niyə cəhənnəmə düşdüz? Yeganə səbəb ki, onlar qeyd edilirlər, o da bundan ibarətdir. Kunnu nukəzzibu bi yevmid din. Biz qiyamət günün təkzib edirdük. Biz qiyamət günün danırdıq. Biz qiyamət günün inkar eliyirdik." O səbəb oldu ki, qiyamətə, axirətə inanmamağımın səbəbi oldu ki, bu gün biz cəhənnəm ehli olmuşuq. Odur ki, Mutaalə Allah bir çox ayədə qiyamət, axirət müxtəlif gətirdiyi dəlillərlə, bəzən adlarının çoxluğu ilə, bir çox müxtəlif adlar qeydləməklə, bəzən behiş ehlindən əhildən danışmaqla, bəzən cəhənnəm və cəhənnəm əhlindən danışmaqla, bunlarla insan daima qiyamət və axirəti insanın yadına salmaq istəyir. Daima qiyamət və axirəti insana xatırladır ki, insan düzgün yolların düzgün yolundan sapmasın və daima qiyamət və axirəti xatırlasın. İnşallah gələn verilişlərimizdə qiyamət, qiyamətin adları, qiyamət və qiyamətin müxtəlif adları barəsində geniş və ətraflı Söhbət axazağır. Əziz tamaşaçılar, bununla da verilişimizi sona çatdır. Diqqətinizə görə minnətdaram. Assalamu alaykum və rahmetullahı və bərəkatu.